Azərbaycan bayrağını Qarabağdan asacağız dediyimdə çırpınırdın Qaradənizin sonunda. İnşallah Allah böyükdür deyirdim. Şimdi elhamdülillah deyirəm. Şükürlər olsun. Biz bugünü gördük. Biz bunu yaşadık. Ve bundan sonra elhamdülillah Allah böyükdür diyeceğim. Qafqazlardan aşacağız, Türklüğe şan katacağız. Türk'ün şanlı bayrağını Turan elə asacağız. Azərbaycan bayrağını Qarabağda asacağız. Elhamdülillah, Allah böyükdür. Biz bayrağımızı astıq Qarabağdan. Azərbaycan xalqı 30 sənə dərdlə, kədərlə, biraz da hər yerdə boynumuz bükük. Nəyə? Çünki 20% toprağı işğal altında olan bir millət kimi hər yerdə nə qədər də yüzünüz gülsə, bir tarafınız hep ağlar. Yəni bu məsələdə də bu Qarabağ, Azərbaycanın yurdu olan Qarabağ, göz bəbəyi olan Qarabağ, 30 sənə içində Ermənistan devletinin hələ bu topraqlarımızda bizim insanımıza yaptığı soyqırımlar, katliamlar, 1 milyon Azərbaycanın qaçqını və köçkünü var Qarabağdan. Hep devamlı biz şəhid verdik, askeri şəhid də verdik. Sivil şehitlerimiz oldu bizim, çünkü devamlı Ermənistan oralara müdaxilə edirdi, o cephe bölgesinde de, ateşkes adı altında. Onun için bu savaş kaçınılmaz bir savaş idi ve halk gözleyirdi bu savaşı. Azerbaycan halkı istiyirdi bu savaşı. Bugün bu 44 gün içinde olan 44 gün devam eden savaş onu gösterdi ki Azerbaycan halkı 7'sinden 70'ine savaşdı, bu savaşı istedi, savaşdı. Çünkü 1 milyon qaçqının köçkünün öz yerine, yurduna dönmesi lazım. Savaşı bitirmek için savaşdıq biz. Çünkü dediğim kimi o ateşkes meselesinde yok idi ateşkes falan. Biz devamlı şehit verirdik. O savaşı bitirmek için Azerbaycan halkı bir bütün olarak ordusu, devleti savaşdı ve bu 44 gün içinde kazandı. Türkiye Cumhuriyeti Devleti ile beraber. Çünkü bu 44 günde biz yeniden dostumuz kimdir, düşmanımız kimdir gördük. Tam 102 yıl önce 1918'de Ermeni daşnaklarıyla beraber, Rus bolşevikleri, İngiliz güvveleri Azerbaycan'a girmişti. Bizim topraklarımızı işgal ede ede insanlarımızı katletmişler. 50 mine yakın insan katledilmişti 1918'de. O zaman da Azerbaycan aydınları bir mektup göndermiştiler. Osmanlı İmperiyası, o zaman Osmanlı başında General Enver Paşa vardı. Enver Paşa'ya mektup ünvanlayır bizim aydınlarımız ki kardeşleriniz burada zor durumdadır. O vaxtı da ermenilerin Böyük Ermənistan qurma hülyası, xəyalı var idi. O nedenle yapmışlardı bunu. Ve sağ olsun o zaman Enver Paşa, Türkiye Cumhuriyeti özü de, yani o zamanki Osmanlı kendisi de zor durumda, savaş içinde olduğuna bakmayarak Nuri Paşa'nı Azerbaycan'a gönderir. Ve Nuri Paşa Qafqaz İslam Ordusu Azerbaycan'a gelir. 45 gün Gəncədə əskəri eğitim keçərək orada yaşayan Azərbaycanlılara bərabər vuruşaraq, döyüşərək Azərbaycanı işğaldan, o zamanki işğaldan qurtarır və Azərbaycan Cumhuriyeti o dönemde Türk İslam coğrafyasında qurulan ilk Azərbaycan Cumhuriyeti olmuşdur. Cumhuriyet quran, Cumhuriyeti qurulur. Yəni, heç bir şey həyatda təsadüf deyildir. Təkərrürdən ibarətdir tarix. O dönemde, o zamanda Türkiye var idi Azerbaycan'ın yanında. Bugün de Türkiye Cumhuriyeti Devleti Azerbaycan'ın yanında durdu. Her anlamda
dəstək verdi, mənəvi dəstək verdi Azərbaycana və bu zəfər bizim bərabər zəfərimizdir. Mən öyle baxıram. Çırpınırdın Qaradənizin elə böyük bir tarixi var ki, əsər olaraq. Əslində Çırpınırdın Qaradəniz xalqın, millətin, milli irsidir. Azərbaycan türklərinin milli irsidir. Bir mirasdır. Və maalesef ki, 72 yıl Sovet dönemində yaşadığımız o 72 yılda nasıl ki Stalin dönemində 36 yılına qədər Azərbaycanlıların milli kimliklərində milli mənsubiyyətləri Türk yazardı. 36'dan sonra bu değişti. Stalin bunu değiştirdi. Milli mənsubiyyəti sildi. Yəni biz coğrafyamızın bir nevi coğrafyamızın adını daşımış olduq və nədənsə Azəri olduq yəni. Mən buna çox deyinmişəm. Çırpınırdın Qaradənizin şairi Əhməd Cavad 1914-cü ildə Qafqaz İslam ordusundan ilham alaraq sözləri kaleme alıyor. Çırpınırdın Qaradənizin sözlərini yazıyor. Və daha sonra 1918-də Qafqaz İslam ordusunun gəlişi ilə və Azərbaycanlıları qurtarışı ilə Azərbaycan türklərini, Azərbaycanı coğrafi olaraq da ermənilərin əlindən, Rus bolşeviklərinin əlindən qurtarışı ilə qalibiyyəti yaşadığında o zəfər yürüyüşü Bakıdə 1918-də 15 Eylül'də Qafqaz İslam ordusu başta Nuri Paşa ilə girdiğində Bakı sokaklarından bugünkü İstiklal Caddesindən keçdiyində bugün valiliyimiz var bizim orada. Hüzeyir Bey 1918'de o valiliğin balkonundan izlerken bu mühteşem görüntüyü Əhməd Cavadın 1914'de yazdığı sözlere beste yapır. Çırpınırdın Qaradəniz 102 yaşını qeyd edir bu yıl. Ve onun içinde Çırpınırdın Qaradəniz çok büyük bir tarixi mirasdır. Hele göz önüne getirsek ki, Əhməd Cavad şehit şairdir. 1937 yılında kendisine, özüne Türk dediği için, Çırpınırdın Qaradəniz kimi eserleri, yani sözleri kaleme aldığı için kurşuna dizilmiştir Əhməd Cavad. Əhməd Cavadın ailesi çok büyük bir sürgün yaşamıştır. Şükriyə xanım o zaman Əhməd Cavad tutuklandığında Şükriyə xanımı getirirler geceyle, tutukluyorlar, getiriyorlar, diyorlar ki, sen imtina et eşinden, de ki, ben boşuyorum eşimi. O zaman rahat yaşa. Şükriyə xanım diyor ki, sizin ona attığınız kurşundan daha ağır olur bu imza, eğer ben boşarsam Əhməd Cavadı. Ve sürgünə gönderirler Şükriyə xanımı. O zaman Şükriyə xanımın çocuklarını onun elinden alırlar. Əhməd Cavadı kurşuna dizirlər. Şükriyə xanımı da çocuklarından ayrılırlar. Ve ben bu meseleler, bu Çırpınırdın Qaradənizin tarixini araştırdığımda, tabi ki ben bunu sadece şarkı kimi söylememişim, hem de onun tarixini araştırmışım. Çırpınırdın Qaradəniz nasıl oldu? Ərsiyə geldi ve bu insanların keçdiyi yolu, əzabı ki, ölümü göze almış Əhməd Cavad. Şehit olmuş Əhməd Cavad. Şükriyə xanım ölümü göze almış, sürgünə getmiş. Hayatta hiçbir şey təsadüf değil ki, mən də pasaport ismim mənim ana xanımdır. O yıllarda Əhməd Cavadla Şükriyə xanımın çocuklarına sahip çıxan ana xanım ve bugün Çırpınırdın Qaradənizi sahiplenen ana xanım. Ve o kadar duygulanmıştım ki mən bu tarixi araştırdığımda, öğrendiğimde. Onun için biz Çırpınırdın Qaradənizə mən heç bir zaman sadece bir şarkı kimi baxmadım. Çırpınırdın Qaradəniz mənim için tarixi bir əsərdir. Şah əsərdir. Bir milletin mirasıdır, irsidir. Ve şükürler olsun Allah'a ki, bugün artık Çırpınırdın Qaradəniz İstiklal Marşından sonra bir marş kimi söylenen bir tarixi əsər oldu. İnsanların dilində əzbər oldu. Bu günlərdə də biz onu gördük ki, sembol şarkı oldu. Hep
əsəri ifa etdiyimdə düşündüm ki, onların haqqı yenilməsin. Çünki haqqları yenilirdi. Hər yerdə anonim yazılırdı. Mən yeni-yeni bu əsəri ifa etməyə başladığımda təhdidlər aldım. Nədən? İnsanlar öz milli mənsubiyyətini öyrənməsinlər. O milli şuur yenidən ortaya qoyulmasın deyə. Çünki hər yerdə anladırdım çırpınırdın Qaradənizin tarixini. Mən onu sadəcə şarkı kimi söyləmirdim. Hər platformda, hər konserimdə, hər televizyon proqramımda çırpınırdın Qaradənizin nasıl ortaya qoyulduğunu, nasıl yazıldığını, tarixini anladırdım. Və bunu istəməyən qüvvələr var idi. Bizim nasıl dışarıdan düşmanlarımız olmuşsa, öylə içimizdə də düşmanlarımız vardı. Və mən heç unutmuram ki, yıllar öncə mən əsəri ifa etdiyimdə bir gün Əhməd Cavadın oğlu Yılmaz bəy məni aradı. Dedi ki, Azərin xan, biz Əhməd Cavadın gecəsini tərtib edirik və o gecədə sizin çırpınırdın Qaradənizi ifa etmənizi istəyirik. Mən dedim, mən qürur hissi duyaram ancaq. Getdim, ifa etdim və orada bizim Yılmaz bəylə bir konuşmamız oldu. Mən dedim ki, Yılmaz bəy, inşallah ki, siz ailə olaraq tepki göstərmədiniz. Əhməd Cavadın da ruhu incinməsin. Mən çırpınırdın Qaradənizin sözlərini bir balaca dedim, dəyişdirdim sonluğunu. Azərbaycan bayrağını Qarabağdan asacağız dedim. O da döndü dedi ki mənə, Azərin xanım, bəlkə də dedi, Əhməd Cavad bugün yaşasaydı, o da aynən belə dəyişdirərdi sözlərini. O da belə deyərdi. Mən çox sevindim. Hər zaman da inanaraq o sözləri mən ifa etdim. Hər zaman mən bilirdim ki, Qarabağ bir gün mütləq Azərbaycana qayıdacaq. Nasıl ki, ata oğluna qovuşur, bugün ata oğula qovuşdu. Ata evladına qovuşdu. Bugün Azərbaycan Qarabağla qucaqlaşdı. Qarabağın qazanılması ilə biz Qızıl Almaya addım attıq. Biz Turana addım attıq. Biz inşallah o günləri də görəcəyiz Allahın izni ilə. Mən öz adıma bir sənət insanı olaraq demək istəyirəm ki, hələ bundan sonra çox gözəl əsərlər olacaq, çox gözəl şarkılar söyləyəcək. Bu yazdığımız, dilə gətirdiyimiz hekayələri qələmə alacağız. Ədiblərimiz qələmə alacaq, şiirlər, böyük romanlar, böyük əsərlər ortaya çıxacaq. Mən də bir sənətçi olaraq o hekayələri şarkı olaraq səsləndirəcəm xalqımıza. Qələbəmiz mübarək olsun. Fətin mübarək Azərbaycan. Qarabağ Azərbaycandır.